Salam cənab treyderlər və investorlar. Layihə ilə əlaqə var Sistem Guru Markets. Şirkətin ümumi məlumatlarından başlayaq. Biraz daha hər bir göstəricini daha ətraflı öyrənəcəyik. Əgər maraqlanırsınızsa videonu dayandıra bilərsiniz. Tədqiq olunan təşkilatın bütün parametrlərini daha yaxından öyrənə bilərsiniz. İndi biz şirkətin cari fundamental göstəricilərini müqayisə edəcəyik. Aljon Inc. Ticker ALC. Bu rəy 02 iyul 2025-ci il tarifinə olan məlumata əsaslanır. Təsnifatına görə Guru Markets təşkilat Aljon Inc. alt kateqoriyaya aiddir. Parma ES qiymətləndirmədə 22 təşkilat iştirak edir. Bu videonun sonunda sifariş cədvəlinə baxacağıq. Şirkət üçün ümumi xal 10 baldan 6,5 bal. Alt kateqoriya üzrə orta bal 2,6 baldır. Geniş şəkildə baxsanız, bütövlükdə ABŞ fond bazarında. Bütövlükdə ABŞ fond bazarı üçün orta xalın 1,8 olduğunu görmək olar. Şirkətin 6,5 reytinginə qarşı Aljon Inc. Şirkətin səhmlərinin qiymət hərəkətinin müqayisəsi Aljon Inc. və alt kateqoriyalı paylaşımlar. Son 12 ayda şirkətin səhmlərini görə bilərik. Aljon Inc. mənfi 0,8% dəyişmə göstərib. Alt kateqoriya üzrə qiymət dəyişikliklərinə qarşı 0,3%. Şirkətin bazar kapitallaşması Aljon Inc. 44,3 milyard dollar təşkil edir. 66 milyard dollarlıq bazar kapitallaşması ilə alt kateqoriyadır. Şirkətin balans dəyəri 21,96 milyard dollar olaraq qiymətləndirilir. 31 milyard dollarlıq alt kateqoriya kapitallaşması ilə. Bazar və balans dəyərini müqayisə etdikdə aşağıdakıları görürük. İşğal olunmuş pay Aljon Inc. alt kateqoriyada birjanın qiymətləndirilməsi halında %66,838. Balans dəyəri 70,824% təşkil edir. Alt kateqoriyada təşkilatın bazar və balans dəyərindəki payının qiymətləndirilməsi yaxşı 1 bal. Təhlil edilən şirkətin 5,272 milyard dollar borcu var. Maliyyə öhdəlikləri şirkətin öz kapitalının %24'ünü balans dəyərinə düşür. Şirkətin borc səviyyəsinin qiymətləndirilməsi yaxşı 1 bal. Şirkətin bazar dəyərinin mənfəətə nisbəti 39,3'dür. Alt kateqoriya üçün orta 0 ilə. Alt kateqoriyadakı şirkətlərlə müqayisədə qiymətin qazanc nisbəti çox yaxşı 2 bal. Son 12 ayda mənfəət 1,120 milyon dollar olub. Növbəti 12 ay üçün gələcək mənfəətin 1,796 milyon dollar olacağı gözlənilir. Gözlənilən gələcək mənfəət göstəricisinin alt kateqoriya ilə müqayisədə qiymətləndirilməsi yaxşı 0,5 bal. Şirkətin dəyərinin gəlirə nisbəti 4,4'üdür. Dördüncü alt kateqoriya üçün orta. Alt kateqoriyadakı göstəricilərlə müqayisədə mübadilə qiymətinin gəlir göstəricilərinə qiymətləndirilməsi keçərli 0 bal. Son 12 ayda gəlir 9,930 milyon dollar olub. Növbəti 12 ay üçün forward gəliri şərti olaraq 13,660 milyon dollar olaraq qiymətləndirilir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə gözlənilən gələcək satış həcmlərinin qiymətləndirilməsi yaxşı 0,5 bal. Marjinallıq 11,3%, alt kateqoriya üzrə orta göstərici mənfi 6,1% təşkil edir. Alt kateqoriyadakı göstəricilərlə müqayisədə marjinallığın qiymətləndirilməsi yaxşı 0,5 bal. Kadrların sayına görə alt kateqoriyada şirkətin payı 60,523% təşkil edir. Bu da bazar kapitallaşma payından 10% azdır. Təşkilatın bir işçisinə düşən kapitalın miqdarı 1720 min dollardır.
və alt kateqoriya üçün $1557.000. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə bir işçiyə düşən şirkətin kapitalının həcminin qiymətləndirilməsi, keçərli, 0 bal. Bir işçiyə düşən mənfəət $43.800.000-dır. Alt kateqoriyada orta hesabla, mənfi, $23.600.000. Alt kateqoriyadakı göstəricilərlə müqayisədə şirkətin bir işçiyə düşən mənfəətinin qiymətləndirilməsi, yaxşı, 0.5 bal. Şirkətin bir işçiyə düşən gəliri $388.000-dır. Alt kateqoriya $385.000. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə şirkətin bir işçisinə düşən gəlir payının qiymətləndirilməsi, yaxşı, 0.5 bal. Alqı-satqı əməliyyatlarının həcmi 1%, alt kateqoriya üzrə orta hesabla 3.8% təşkil edir. Texniki göstərici rəisi 14 şirkət üçün %56 səviyyəsini göstərir Aljon Inc. Alt kateqoriyada bu səviyyə təxminən 57% təşkil edir. Şirkətin cari səhm qiyməti təxminən $89.1. Şirkətin səhmləri üçün konsensus qiymət hədəfi təxminən $106. Hamı üçün əlçatan olan sifariş cədvəlinə keçək, link bərkidilmiş şərhdədir. Sifariş cədvəlində məlumat və arayış sistemi tərəfindən bu mövsüm əvvəllər qəbul edilmiş bütün qərarlar var. Guru Markets. Sifariş cədvəlinə giriş tamamilə pulsuz və açıqdır. Bağlanmış şərhdə keçid. Qiymətli kağızların qiymətləndirilməsi nəticəsində Aljon Inc. Ehtiyatların qiymətləndirilməsi üçün məlumat və arayış sistemi Guru Markets qərar qəbul edilir. Hər səhm üçün $89.2 səviyyəsində artıma açılmaq üçün. Sifariş şirkətin kifayət qədər yüksək reytinqə malik olması səbəbindən açılıb. Şirkətin qiymətləndirməsi qiymətləndirmə metodu, Akimin indeksi əsasında aparılır. Mənfəət götürmək 102.09 səviyyəsində müəyyən edilmişdir. Stop loss 75.95 səviyyəsində müəyyən edilib. Sifarişin mənfəət götürmək və ya zərəri dayandırmaq yolu ilə bağlanmadığı halda, sonra sövdələşmə 01 avqust 2025-ci il tarixində ticarət sessiyasının sonunda avtomatik bağlanır. Və ya bu tarixdən əvvəlki son ticarət günündə. Ticker, HRO, satış üçün balanslaşdırma əməliyyatına çevriləcəkdir. Balans əməliyyatı ilə bağlı video bu kanalda olacaq və ya artıq yayımlanıb. Sifarişlərdən biri bağlandıqda, əsas və ya balanslaşdırıcı. Əks sifariş faktiki qiymətə müəyyən edilir. Bu videoya baxdığınız və informasiya sistemindən istifadə etdiyiniz üçün hamınıza çox sağ olun. Guru Markets.